Ləman Zaktala idman məktəbində başlamışam uşaq futbolunda, Daşqın klubunda. Ondan sonra gəldim Bakıya, birinci dəstədə oynadım Bakıda. Neftçi İSM'də oynadım, sonra Moik'da oynadım. Moik yüksək dəstəyə çıxanda, Premier Liga'ya çıxanda olan şərəfini qorudum bir il. Sonra getdim Abşırana, Premier Liga'ya transfer oldum, birinci dəstəyə. Ondan sonra transfer oldum Simurg'a. İki il Simurg'un şərəfini qorudum. Ondan sonra gəldim Azala. Azalın da şərəfini bir il qorudum, hal-hazırda Qəzər Lənkəranda oynayıram. İki gündür məşqlərə başlamışıq, əsasən fiziki məşqlər üzərində işləyirik, ona görə məşqlərimiz ağır gedir. Məşqlərimizin ağır keçməsi bizim üçün də faydalıdır, çünki yeni mövsümdən iddialı olmalıyıq. Xəzər Lənkərana uyğunlaşmaq mənim üçün çətin olmadı. Çünki Lənkəranda komanda yoldaşım Rasim Ramaldanov oynayır. Yaxın dostumdur və bütün azərbaycanlı uşaqlarla tanışam yaxın əmamıyla. Yeni mövsüm səbirsizliklə gözləyirəm. İnşallah məşqçilər şans versə, əsas heyətdə oynayıb komandaya əlimdən gələn köməyi edəcəm. Və buna özümü hazır hiss edirəm.